100 il əvvəl Everestdə yoxa çıxan Britaniyalı alpinist Andrew Irvine'in qalıqları tapılıb. Dağın şimal yamacının altındakı Wrongbook mərkəzi buzlağında zorab və çəkmədə aşağı ətrafın parçası aşkar edilib. Qalıqlar onun adını işləndiyi zorabla müəyyən edilib. Mallory'nin cəsədi isə 1999-cu ildə təxminən eyni ərazidə aşkarlanıb. Qeyd edək ki, Andrew Irvine George Mallory ilə birlikdə dünyanın ən yüksək zirvəsini fəth edən ilk şəxs olmağa çalışıb, ancaq onların hər ikisi 1924-cü ilin iyununda yoxa çıxıb.